8 noyabr zəfər günü münasibətilə keçiriləcək tədbirlərlə əlaqədar saat 07:00-dan tədbir başa çatana qədər Azneft dairəsi, Neftçilər prospekti, Kövkəb Səfərəliyeva, Azadlıq bülbül, Rəsul Rıza, Yusif Səfərov, İstiqlaliyyət küçələri istiqamətində Ağşəhər bulvarı olmaqla avtomobillərin hərəkət istiqamətləri dəyişdiriləcəyindən aşağıda göstərilən marşrutların hərəkət istiqamətləri məhdudiyyətlərə uyğun olaraq təşkil ediləcəyidir. Milli Azı məlumatına görə bir nömrəli marşrut. Son dayanacaq məntəqəsi 28 may metro stansiyası olmaqla Puşkin küçəsi, Dilara Əliyeva küçəsi, Rəşid Behbudov küçəsi, Süleyman Rəhimov küçəsi, Xətai prospekti, Heydər Əliyev prospekti daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 2 nömrəli marşrut. Rəşid Behbudov küçəsi, Süleyman Rəhimov küçəsi, Xətai prospekti, Heydər Əliyev prospekti, Heydər Əliyev prospektindən geriyə dönməli Ağa Nemətullah küçəsi daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 4 və 88 nömrəli marşrutlar. Son dayanacaq məntəqəsi 28 may metro stansiyası olmaqla Puşkin küçəsi, Dilara Əliyeva küçəsi, Rəşid Behbudov küçəsi daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 5 nömrəli marşrut. Son dayanacaq məntəqəsi 28 may metro stansiyası olmaqla Puşkin küçəsi, 28 may küçəsi, Rəşid Behbudov küçəsi, Süleyman Rəhimov küçəsi daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 6.10.18, 31.53 və 77 nömrəli marşrutlar. Şeyx Şamil küçəsi, Lermontov küçəsi, Bünyad Sərdarov küçəsi daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 21.32.46 və 175 nömrəli marşrutlar. Son dayanacaq məntəqəsi Xətai Mislu olmaqla Xocalı prospekti Nəcəfqulu Rəfiyev küçəsi, Babək prospekti Xəqani Rüstəmov küçəsi, 8 noyabr prospekti daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 30 və 49 nömrəli marşrut. Son dayanacaq məntəqəsi Xətai Mislu olmaqla Xocalı prospekti Nəcəfqulu Rəfiyev küçəsi, Babək prospekti daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 37 nömrəli marşrut. Son dayanacaq məntəqəsi Nəriman Nərimanov olmaqla təşkil ediləcəkdir. 61 nömrəli marşrut. Son dayanacaq məntəqəsi Puşkin küçəsi olmaqla 28 may küçəsi Rəşid Behbudov küçəsi daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 65 nömrəli marşrut. Son dayanacaq məntəqəsi Axundov bağı olmaqla Lermontov küçəsi, Bünyad Sərdarov küçəsi, Nəriman Nərimanov prospekti, Abdulla Şaiq küçəsi, Mirzə Əliyev küçəsi, Şəmsi Bədəlbəyli küçəsi daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 120 və 149 nömrəli marşrut. Yeni Salyan yolu Suidman sarayı, Bibi Heybət yolu daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 125 və 127 nömrəli marşrutlar. 28 may istiqamətində avtobusların hərəkəti Bakı Dairəvi Avtomobil Yolu Mikayıl Müşfiq küçəsi, Abdulla Şaiq küçəsi, Mirzə Əliyev küçəsi, Şəmsi Bədəlbəyli, Rəşid Behbudov küçəsi, Süleyman Rəhimov küçəsi, Azadlıq prospekti 28 may. Əks istiqamətdə isə Dilarə Əliyeva küçəsi, Rəşid Behbudov küçəsi, Füzuli küçəsi, Nəriman Nərimanov prospekti, Mikayıl Müşfiq küçəsi, Bakı Dairəvi Avtomobil Yolu daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir. 205 nömrəli marşrut, müsbət 1 nömrəli marşrut. Son dayanacaq məntəqəsi 28 may metro stansiyası olmaqla Puşkin küçəsi, Dilarə Əliyeva küçəsi, Rəşid Behbudov küçəsi, Süleyman Rəhimov küçəsi, Xətai prospekti, Heydər Əliyev prospekti daha sonra öz xətti üzrə fəaliyyət göstərəcəkdir.